Ötən axşam Ermənistan tərəfindən Otlaq sahillərinə od vurulması Tovuzun Əlibəyli kəndində xeyli ərazini külə çevirib. Qarşı əraziden tez bir zamanda Cəbhə kəndində istiqamətlənən yanğın zamanı partlayış səsləri də eşidilib. Kənd sakinlərinin sözlərinə görə Malqara otlaqlarını məhv edən düşmənin bu çirkin addımı vəhşi təbiət canlılarını da Əlibəyli və digər cəbhəyanı kəndlərə qaçıq salıbdır və hansı ki kənddə bəslənən Malqara, Toyuq cücüyə xətər yetirir. Düşmən ordusu qəsdən elə yandırır, kefləri qalxır, yandırır oraları, deyir o yana-yana geçsin, geçsin. Bizim malqaralarımız oralarda otduyurlar, ona görə yandırırlar, gözlərinin qabaqlarını da yandırırlar. Öz tərəflərindən yandırırlar, yavaş-yavaş elə bir od da alır, bizim ərazilərə keçir. Hal-hazırda o yanan yerlər bizim otlaq sahələrimizdir, hansı ki malqaraların otladığı yerlərdir.